ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله واصحابه ومن تبعهم باحسان الى يوم الدين. اما بعد Deməli qardaşlar, biz uca Allahın vəfaqəti ilə bu gün İmam Ənə və Rəhiməhullahın 40 hədsinin 25-ci hədsini oxuyacağıq. Buyurur ki, İmam Ənə və Rəhiməhullah el-hədisul 25. 25-ci hədis. Anə bi Zərrin rəziyallahu anhu, ayda. Bu hədisi də Əbizhar rəziyallahu anhu rivayet elib. Bundan əvvəlki hədisi də o rivayet etmişdi. أن أناسًا من أصحاب رسول الله صلى الله عليه وسلم قالوا للنبي صلى الله عليه وسلم والپیغەمبər sallallahu alayhi ve sellemin əhsabından bəzi insanlar peyğəmbər sallallahu alayhi ve sellemə dedilər ki zəhəbə əhlu d-dụrri bil-ucūr zənginlər bütün əjrləri, səvapları apardılar. Yusallūna kamā nuṣallī bizim namaz qıldığımız kimi onlar da namaz qılır. Və oruç tuturlar, biz oruç tutduğumuz kimi onlar da oruç tutur. Və mallarının bir hissəsini sədaqə ilə xərcləyirlər. Yəni bu sualı verən, bu sözü deyən nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm-in əhsabından kəsib olan kəslərdir. Kəsib olan kəslərdir, kəsib olan sahabelərdir. Zənginlərdən nə ilə fərqlərlər? Həmin o, mal baxımından sədəqə eləyə bilmirlər deyə nə deyirlər ki? Onlar da bizim kimi oruç tutur, onlar da bizim kimi namaz qılır, amma əlavə olaraq hətta mallarının artığından sədəqə də verirlər. Ona görə deyir ki, bütün zənginlər apardı əjrləri deyirlər. Qal Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Ə vəleyse qad cəaləllahu lakum mə təsəddəqûn? Məgər Allah sizə sədəqə verəcəyiniz bir şey verməyibmi?" İnne bi kulli tasbihati sadaqah. Həqiqətən hər bir təsbih, yəni subhanallah demək, sədaqədir. Va kulli takbiratin sadaqah. Hər bir təkbir sədaqədir, yəni Allahu əkbər demək. Va kulli tahmidatin sadaqah. Hər bir tahmid sədaqədir, elhamdülillah demək. Va kulli təhlilatin sadaqah. Hər bir la ilaha illallah deməyiniz, yəni təhlil la ilaha illallah deməkdir. Sadaqədir. V əmrun bi mərufin sadaqə. Yaxşılığa əmr etmək sadaqədir. V nəhi anil münker sadaqə. Pislikdən, günahlardan çəkindirmək də nədir? Sadaqədir. V fi bud'i ahadikum sadaqə. Fə hətta sizin birinizin şəhvətində belə, cinsi əlaqəsində belə, fərcində belə nə var? Sadaqə var. Qalū yā Rasūlullāh deyirlər ki, ey Allahın elçisi, Əyəcə birimizin şehvəti və olsun ona فيها əcr? <laughs> Məgər bizlərdən biri həm şəhvətini təsmin eləyəcək, həm də bunun üçün ona əcr olacaq? Təcriblərinlə səhabələr bunu soruşurlar, təkrarlayır. Bu necə olur yəni? Qal Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Əraytum lə vədəha fi haram əkan əleyhi vəzr?" <laughs> Məa xəbər verin görüm, mənə deyin görüm. Əgər onu deyir harama qoysa, haramda istifadə eləsə, ona günah olacaq mı? Fə kədəlik izə vədəha fi lhalal kanə lehu əcə. Fə ələcə də onu halal yolda istifadə eləyəndə onun üçün əcər olur. Və bu hədisin başqa rivayətində gəlir ki Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür sual verəndə mənə xəbər verin görüm onu harama qoysa ona günah olmur? Qalū nəam deyirlər ki bəli elədir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buna deyir ki eləcə də onu halalla istifadə eləyəndə də ona əcər olur, savab olur. Rəvahu müslim. Və hədisi İmam Müslim rəhimullah rəvayət edib. Baxın qardaşlar, bu hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm bir çox xeyirləri bizə bildirir. Xeyir aməlləri bildirir. Həmçinin burada ən əhəmiyyətli məqamlardan biri odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sədaqənin sadəcə maldan olmadığını bizə izah eləyir, bildirir. Yəni əslində sədaqə nədir? Daha genişdir. Sadəcə malla deyil, başqa xeyir işləri ilə də sədaqə vermək mümkündür. Və burada bir məqam var, va fikir verin qardaşlar. Burada kasıb səhabələr, zəngin səhabələri dünya üçün onların mallarını qeyd eləmədi. Yəni zənginlərin zəngin olmalarını, malının çox olmasını dünya işləri üçün qeyd eləmədilər. Yəni onların əlində olanı paxıllıq etməkdən ötürü və yaxud da ki, həsəddən ötürü və yaxud da ki özlərində, yəni özlərində olmadığına görə şikayət etdiklərini, əgər üstən etdiklərini əgər etmədilər. Sadəcə zənginlərin o malla axirət işlərində irəli olduqlarına görə peyğəmbər sallalləyhəndən sanki bir növ çıxış yolu axtardılar. Bir soruşdular peyğəmbər sallalləyhəndən ki, yəni necə edək biz ki, yəni e, yarışırlar da xeyr aməllərdə yarışırlar. Və hətta sonra gəlir ki, o vaxt ki Peyğəmbər sallallahu əleyhi və səlləm bu xəbəri verir sahablərə. Kasib sahabelər orda, bunlar sual verənlər. Sonra bunu zəngin sahabelər də eşidirlər. Zəngin sahabelər də eşitdilər ki, yəni bu zikirlərdən nə var, bu cür əjirlər var, savablar və başlayır onlar da eləməyə. Onlar da başlayırlar bu cür savablı işləri görməyə. Nəticədə nə olur? Yenə də zənginlər mal baxımından üstün olduqlarına görə ələvə ilə xeyrəqət evlə yenə də bir, bir addım qabaqda ollar. Və yenə gəris kasıb səhabələr gəlirlər Peyğəmbər sallallahu əleyhi və səlləmə deyirlər ki: "Ey Allahın Rəsulü, artıq zənginlər də bizim kimi bu zikirləri eləyirlər." Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Və bu artıq Allahın fəzilətidir. Bu artıq Allahın fəzilətindəndir ki, yəni e, onlara bunu üstünlük olaraq verib." Və biz də zənginlər də hamsa eləyir ki, Allah müvəffəq eləyib də bu zənginləri, həmin o zənginləri ki, Allah yolunda yəni e, xəçdirlər üstün onlar. Yəni bu da Allahın bir nədim müvəffəqiyyətidir, sədaqəsi, yəni, fəzilətidir onlar üçün. Yəni burada hər bir halda biz nə gördük, qardaşlar? Səhabələr arasında axirət işlərində yarışmaq. Hətta zəngini də, kasıbı da, ikisi də bu yolda yarışdı. Çünki zənginlər arxeyin olmadılar. Demədilər ki, "A biz ə, malımızın artığı ilə sədaqə veririk. O zikrləri göy kasıblar etəsin." Yox. Başladılar onlar da Bu fəzilətlərdən istifadə etməyə o zikirləri, o fəzilətli aməlləri tərk etmədilər. Hətta orada nə edəndilər? Yarışdılar. Yəni bunların dərdi axirət idi. Bu bu məsələnin içərisində dünyaya aid heç nə yoxdur. Bunlar ancaq nədir? Bunların dərdi axirət idi. Zəngininin də kasıbının da. Deməli burda Şeyx Abdulməsin Əbə təhfizəllah Həcənin şəhərində buyurur ki, və Peygəmbər sallallahu əleyhi və səhabələri insanlar içərisində xeyirə ən həris olan insanlar idi. Çalışırdılar ki, xeyri daim öyrənsinlər və tətbiq etsinlər. Və həmçinin xeyirdə ən öndə idilər yer onlar. Hər kəsdən öndə idi. Ona görə bu gün çıxıb kimsə, yəni deyə bilməz ki, iddia eləyə bilməz ki, biz səhabələrdən hansısa bir xeyir əməlidə ön öndəyik. Çünki onlar bütün xeyir işlərdə bizi ötüblər. Ona görə sən də əgər xeyir əməl etmək istəsən, səhabələrə bax. Əgər sən Etmək istədiyin əməli səhabələrin etməyibsə, onu etmə. Çünki onları sən ötə bilməzsən xeyir işdə. Onlar hər kəsi ötüb keçiblər. Geri də qalanlara bizlər üçün bir şey qoymamıblar. Onların etdiklərinə baxsan. Nə ediblər? Onsuz da bacarmayacaqsan onların hər etdiyini etməyə. Bacarmayacaqsan. Bacarsan da nə gözəl sənin halın var. Onların əliyibsə, sən ondan yəni ki, onların etdiyini et. Bu sənin üçün nədir? Xeyirdir. Amma yoxsa onlar etməyib, sən özündən başqa bir şeylər çıxarsan, bu nədir? Əmin ol ki, Yəni xəta bir yoldu. Çünki onlar bütün işdə bütün ümməti ötüb keçiblər. Ümmətin ən xeyirləri, nə deyir peyğəmbər sallalləhü əleyhi və səlləm, "Xeyr-un-nasi qarni." Bütün ümmətimin ən xeyirləri mənim əsrimdə yaşayanlardır. Summəllədinə yəlinəhum, sonra onlardan sonra gələnlər, summəllədinə yəlinəhum, sonra onlardan sonra gələnlər. Yəni ən, ən xeyirli insanları peyğəmbər sallalləhü əleyhi və səlləm öz əsrində yaşayanları dedi. Yəni səhabələri. Onları örtmək, keçmək nədir? Mümkün deyil bu xeyir işlərdə. Ola bilər ki, sən Mal baxımından onların verdiyi miqdardan çox bir şey verə bilərsən. Amma əcrl baxımından onlara çatmamısan. Bu da başqa tərəfdəndir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisdə deyir ki, "Lə təsubu əshabi, mən səhabələrimi söyməyin." Söyməyin mənasında, vallahi deyir, sizdən biri Uhud dağı boyu dəyər da qızıl sədaqə etsə, onların bir ovuc və ya ovucunun yarısına qədər verdiyi sədaqəyə çatmaz. Bax. Sənin verdiyin qızıl deyir. Onun kimi isə demir bir ovuc qızıl. Sadəcə deyir bir ovuc. Xurma da ola bilər, arpa da ola bilər, çörək də ola bilər. Adi bir şey. Sənin verdiyin bir Uhud dağ boyda qızıl onun bir ovuc verdiyi arpaya belə çatmaz. Amma digər xeyr əməllərlə geldikdə isə şübhəsiz ki onlar bütün xeyrlərdə ən öndə olanlar idi. Sən də çalış onların getdiyi yolla get. Və ən xeyirli yol da budur. Allah bizə müvaffiq eləsin ki, səhabələrin yəni unutub getməyə. Yəni səhabələrin fəhmini, Quran və sünnəni peyğəmbər sallallahu əleyhi və səlləmdən onlar öyrəndilər. Ən gözəl bir şəkildə onlar öyrənirlər, tətbiq edirlər. Va görürsən, bu hədisdə qaranlıq bir dənə onlara qalan nöqtə var idi. Necə ola bilər ki, şəffaflığını həm təmin edir, həm də əcir qazanır. Dərhal soruşdular və peyğəmbər sallallahu əleyhi və səlləm onları izah elədi. Onlar bax bucür öyrənirlər, hər nöqtəsini, hər hər ayrıntını öyrənirlər ki, hətta qaranlıq bir şey qalmasın bütün əcəlləri əldə etsinlər. Və onu da dərhal tətbiq edirdilər. Görürsən? Kəsiblər soruşdular, öyrəndilər, başladılar zikirləri çoxaltmağa, varlılar da dərhal gəldi onlara çatdı. Yəni səhlənkarlıq yox idi. Öyrənən kimi, bilən kimi dərhal onlar da əməl etdilər. Bax fikir ver, peyğəmbər sallallə sən burada ümumən bəzi şeylər qeyd edələr. Təsbih, təhmid, təhlil, əmr bil məruf, nəhi an-münkar. Fərqli-fərqli əməllər qeyd elədir. Əgər biz bunlara diqqət eləsək, iki qismə ayrılır. 1-ci qism odur ki, etdiyin həmin o zikrin, etdiyin həmin o əməlin faydası sadəcə sənədir. Sadəcə sənlə kifayətlənir. Səndən o tərəfə keçmir. Ancaq sənə faydası var. Məsələn, təsbih. Təsbihdə nədir? Subhanallah demək. Subhanallah mənası nədir? Tənzih edirəm. Uca Allahı bütün nöqsanlardan, əyiblərdən, naqisliklərdən tənzih edirəm. Allah pakdır, müqəddəsdir, bütün gözəl xüsusiyyətlərə, üstün sifətlərə malikdir, bütün əyiblərdən və naqisliklərdən bəridir, uzaqdır. Təsbih bu deməkdir. Subhanallah. Bunun faydası ancaq sənədir. Başqasına bunun bir faydası yoxdur. Sən özün üçün isə Subhanallah əcrəb qazanırsan. Ərza təkkbir, Allahu əkbar. Allahu əkbar, təkkbir Allahu əkbardır. Yəni Allah ən böyükdür. Allah hər şeydən böyükdür. Ən böyükdür. Bu da zikirdir. Bu bu da bir nədir? Sədaqətdir, amma kimə? Sənin özünə. Bu sənin insanın özünə özünə etdiyi sədaqətdir. Başqasına təsir elmir. Yəni sadəcə sənlə kifayətlənir bu. Və ələcədə təhmid. Təhmid nədir? Elhamdullah demək. Necə? Sevgi ilə. Allah həmd elisən. Həmd, həqiqi həmd Allah'a sevgi ilə yanaşı olan şükürdür. Elhamdülillahi rabbil alamin dirik. Alemlərin Rəbbü olan Allah'a həmd olsun. Bütün həmd Allah'a məxsusdur. Və biz bu şükürə edərkən həm də nə edirik? Ən uca sevgi ilə Allah'ı sevərək bu həmdi eləyirik. Bu da nədir? Bizim özümüzə sadəcə faydası var. Və təhlilə la ilaha illallah, kəlimətut təvhid, təvhid kəlməsi. Bunun da faydası nədir? Allahdan başqa yəni ibadətə layiq haqq məbud yoxdur mənasıdır. Bunun da faydası ancaq sənətdir. Bu birinci qism. Peygəmbər sallallahu əleyhi və səlləm qeyd etdiyi həmin bu əməllərin içərisi qismlərə ayrandı. Bu birinci qismdə ancaq sənə faydası var. Və ikinci qism isə sənə faydası olmaqla yanaşı başqasına da faydası olur. Buna deyilir təaddi, təsirli. Artıq başqasına da keçir, nə edir? Təsir eləyir, faydası toxunur. Faydası başqasına toxunur. Məsələn, yaxşılığa əmritmək, əmr etmək, əmr əmri bil məruf Yaxşılığa əmr edirsən, insanlara namaz qılın, oruç tutun, zəkat verin. Və yaxdakı nəhi anil munkar, pislikdən çəkindirirsən, zina etmə, oğurluq etmə, gıbət etmə, yalan danışma, vəsayir-vəsayir. Bu da nədir? Sən insanlara yaxşılığa əmrlə, pislikdən çəkindirirsən, artıq faydası səndən keçir başqalarına. Özünə də faydası var. Bunun əcri sənə var. Bu bir sədaqətdir. Səndən başqasına nədir? Sədaqətdir və başqası da bundan nədir faydalanır. Bu ikinci qismdir. Və həmçinin cima. Cima da nədir? Zəvac, evlilik. Burada da nə var? Bunun faydası sənə və qarşı tərəfədir. Yəni iki tərəfli bunun nədir? Faydası var. Yəni insan həm öz nəfsini haramlara düşməkdən qoruyur bununla, həm də ki öz əhline, ailəsini, yəni qoruyur. Yəni təsiri iki tərəflidir yəni faydası. Baxın qardaşlar, yəni burada Peyğəmbər sallallahu əleyhi və səlləm bəzi əməlləri qeyd elədi. Şeyx Abdurrazak buyurur ki, Allah Rasul sallallahu əleyhi və səlləm qeyd etdikləri qeyd etmədiklərinə, bildirmədiklərinə işarə və dəlildir. Bunu necə başa düşürük? Yəni burada ümumən yaxşılıqlardan danışdı Peyğəmbər sallallahu əleyhi və səlləm. Düzdür? Bütün yaxşı işlər buraya daxildir. İstənilən bir yaxşılıq buraya daxildir. Yaxşı işdirsə, əgər o buraya daxildir Və bu sədaqə hesab olunur. Məsələn, sənin tutaq ki, malın yoxdur sədaqə verməyə. Amma gücün var. Məsələn, sağlamsansa, güclüsən və qonşunda da bir qardaş var, tutaq ki, xəstədir və ya zəifdir, gücü çatmır, nəsə iş görmək lazımdır, gücü çatmır. Sən gedib öz gücünü sədaqə verirsən. Nəsənsə onun köməlisən. Köməlirsən, onu yardım edirsən, bu sənə çün sədaqə olur. Zəngin malını verirsə sədaqədir. Sən də gücünlə ona yardım eləsən, sədaqəliyəsən. Əsas odur niyyət, niyyətinin təmiz olsun. Niyə sədaqə vermək istə. Əsas budur. Malı olan malla verəcək, gücü olan güclə verəcək. Elm. Elmimi də insanlara öyrətmək ən fəzilətli sədaqələrdəndir. Bu da təaddidi, təsirli görsən, öyrədirsən. Öz də məsəl üçün digər məsələn yardım eləmək, kiməsə kömək eləmək sadəcə sənin qarşındakina faydası ola bilər. Düzdür? Amma məsəl üçün sən kiməsə elm öyrədərsənsə bu zincirvari artıb gedər. Allah elə bərəkət verər ki, sən öyrətdiyin başqasını öyrədər, başqasına dəvət eləyər və bu genişlənər, təsiri daha da çoxalar. Yəni bunlar sədaqətdir. Elm ehli dəvət eləyir, bu onun sədaqəsidir. Güclü bir insan nəsə bir kömək eləyir kiməsə, bu sədaqətdir. Zəngin bir insan kiməsə nəsə malı ilə yardım eləyir, bu sədaqətdir. Və digər bütün yaxşı işlər hamısının buraya hamısı buraya daxildir yəni. Və həmsinin qardaşlar, burada bir qism e, əməllər də var ki, özü özlüyündə bunun əcri yoxdur. Mubah işlərdir. Yatmaq, yemək, içmək, sər, bu cür işlər. Və insanın niyyətinə görə bu da səbaba çevrilə bilər, bu da sədaqəyə çevrilə bilər. Məsələn, normalda insan yatır, durur, bu mubahdır. Nə günah yoxdur, nə səbab yoxdur. Amma sənin yatanda qəlbindən keçirsən, niyyətində olsa ki, qoy yatım, tez yatım biraz, ya, bədənim tez e, istirahət eləsin, səhər məsələn Fəcr namazına vaxtında durum. Cemaatlığa qılım. Və bu zaman bu sənin yatmağın özü belə nədir? Əcirdir sənə üçün. Halbuki yatıb dincəlirsən, düzdür? Amma niyyətini düzəltdiyin üçün əcir qazanarsan. Və yaxud da məsəl üçün yemək. Yemək onsuz da məhəbbət işlərdəndir. Yeyirsən Qarnını doyurursan, ləzzətlərdən dadırsan, düzdür? Amma niyyətini üzəsən ki, mən qoyuyum, bədənim güclənsin, Allahə olan itaatlərimi gözəl bir şəkildə yerinə yetirim və buna görə də sən nə isən, əcir qazanırsan. Allah azza vəcəllə əcir qapısını o qədər geniş eləyib ki, əcir qazanmaq üçün, səwab qazanmaq üçün bəzən sənin sadəcə qəlbində bir də nəiyyəti dəyişmək kifayət eləyir. Onsuz da gördüyün işlər var, məsələn. Onsuz da gündəlik gördüyün nə qədər işlər var yatırsan, durursan, yiyirsən, içirsən. Sadəcə niyyətini dəyiş, əcrə vəl. Bax görəsən? Ona görə qəlb əhəmiyyətlidir, qəlb. Qəlb məsələləri ona görə əhəmiyyətlidir, qardaşlar. Allah azza vəcəllə insanların qəlblərinə baxır. Necə ki, hədisdə gəlir: "İnna Allaha la yanduru ila suvarikum və əmvalikum. Allah həqiqətən Allah sizin mallarınıza və sürətlərinizə baxmır. Və lakin yandur ila qulubikum və əmalikum." Yalnız sizin qəlblərinizə və əməllərinizə bax. Bax. Qəlblərinizə baxır, görüm orada nə niyyət var. Nə niyyətdən eləyirsən? Hərəkət səni hərəkətə keçirən nədir? Biz bu bu kitabın birinci hədisində də keçmişdik. Nə idi hədis? Kim xatırlayır? Əməllərə, Əməllərə əməllər niyyət, əməllər niyyətə görə. İnnamal a'malu binniyyat. Həqiqətən əməllər niyyətlərə görədir. Bax görsən? Qarşında iki nəfər ola bilər. İkisi də eyni əməli görür. Amma biri əcir qazanar. Obrisa heç əcir qazanmaz. Digər bir üçüncü şəxsiyyə tamamilə günah qazanar, riyakarlığına görə və s. Biri ixlasına görə. Biri zəherdə belə heç nə etdiyini bilmir elə yalanan əməl eləyib. O heç heç bir şeylə qazanmır. Hə görürsən? Qəlbdə olan o xushu, qəlbdə olan o idrak eləməsi ki, nəyə görə eləyirəm, niyə eləyirəm, kimin üçün eləyirəm, o əməli dəyişir, təsirini dəyişir, səhə faydasını dəyişir. Deməli, qardaşlar, Biz burdandır nə nəyi də bildik. Yəni normalda mübah olan, heç bir səbəb olmayan və günah olmayan əməllər belə Allahın izni ilə niyyətlə, niyyəti dəyişməklə səbaba, xeyirə çevrildə bilər. Bax, sonra bu hədisdən çıxan faydalardan şeyx buyurur ki, səhabi birinci fayda odur ki, səhabələr xeyir əməllərə həris idilər və bir-birləri ilə xeyir əməllərdə yarışırdılar. Xeyir əməllərdə yarışmaqda problem yoxdur, qardaşlar. Xeyr aməllərdə yarışmaqda problem yox. Sənin qardaşın hansısa bir xeyir iş görür. Sən deyirsən ki, "Goy mən ondan dalaq almayım." Allah üçün də də, riya üçün, göstəriş üçün yox. Yenə də qəlbə qayıdır. Allah üçün deyirsən, mən ondan dalaq alıb, amma qoy bu xeyirdə mən də, mən də bu xeyir işdə irəli dolum. Mən də bu xeyir işdə ki, məsəl fayda toxundurum, məsəl. Və səhabələr bu bu cür idi. Və ikinci fayda oldu ki, Sədaqə deyəndə sadəcə mal nəzərdə tutulmur. Malla əhatələnmir. Sədaqə məfhumu nədir? Genişdir. Əsl baxımından bəli, sədaqə maldan olur, əsl. Amma əhatələnmir. Başqa şeylərlə də bax bu cür zikirlər, yaxşılıq, insanlara faydası toxunan bir iş görmək də nədir? Nə sədaqə hesab olunur. Və üçüncü fayda, Peyğəmbər sallallahu əleyhi və səlləm burada təsbihə, təkbirə və təhmidə təhlilə Nədir? Təşviq eləyir bizi. Və bu kəlimələri biz keçən nəfəslərdə də qeyd eləmişdik ki, nədir? Bunlar Allahı ən sevimli olan kəlimələrdir. Səmaya ilə yerin arasını dolduran kəlimələrdir. Subhanallah, Elhamdülillah, La ilaha illallah, Allahu akbar. Mizanda ağırdır. Və eyni zamanda da nədir? Özü özlüyündə bir sədaqətdir. Özün özünə sədaqəə eləyirsən. Elhamdülillah dedin özün özünə bir sədaqə elədin. Və Allah da bunun qarşısında sənə əcir verir. Subhanallah, görürsən? Allah zikri edirsən, oxlardan uzaq qalırsan, həm də özünə sədaqə isən. Lə iləhə illallah deyirsən, özünə sədaqə eləmiş olursan. Özünə bir yaxşılıq eləmiş olursan. Ha hə, bu nədir? Müslümanın özünə elətdiyi bir sədaqədir. 4-cü olaraq kim hər hansı bir İtaətlərdə qüvvəti çatmazsa, gücü çatmazsa başqa qadir olduğu digər itaatlərdən etsin. Məsəl üçün, bir adamın mədəsində problem var. Tutaq ki, mədəsində nəsa bir xəstəlik var, oruç tuta bilmir. Düzdür? Oruç da amma dilini tərpədə bilər, zikr edəsə. Dilini tərpədə bilər, düzdür? Başlasın bu zikirləri çox atsın və yaxdakı yaxşılığa əmr etməyə çağırsın. Gözəl bir üslubda öyrənərək, o da yəni ki, burada da hikmətlə yaxşılığa əmr etsin, pislikdən çəkindirsin, insanlara dəvət eləsin, xeyirə yönətsin, elm öyrətsin, Quran öyrətsin, hədis öyrətsin və s. Bu işdə, bu bu xeyir işdə zəyifsən, bacarmırsan, qadir değilsən, Allah səni bilir. Qadir olduğuna görə nə gözəl. Yəni qapılar çoxdur. Və ondan sonra beşincisi, yaxşılığa əmrilətmək, pislikdən çəkindirmək. Və bu da nədir? Müslümanın deyir, özünə və başqasına etdiyi sədaqətdir. Sən deyirsən ki, ey mənim qardaşım, məsəl üçün, yaxşılıqan birisən ona. Dağ ki namazlarını doğru düzgün qıl, vaxtında gör, gecikdirmə. Orucularını vaxtında tut. Və sahir. Bax, imkanın var, get həccə, umrəyə elə. Sənə üzər vacibdir get məsələn ki umrə və elə həccə və elə, düzdür? Sən yaxşılığı əmr eləsən. Həm özünə sədaqətmiş olursan, həm də qarşındakına. Ona da yaxşılıq edəmiş olursan. Həm özünə sədaqətə, həm də ona. 7-ci əgər bir şeysən başa düşmədikdə, məsəl alim nəsə bir söz deyir, sən onu başa düşmürsənsə ona qayıdıb təzədən dəqiqləşdirə bilərsən. Necə ki səhabələr Peyğəmbər sallallahu əleyhi və səmmin bu sözünü yaxşı başa düşmədilər, qayıdıb soruşdular. Və buna dəlildir ki Alimdən dəsən bucür soruşa bilərsən. Nəsə alim danışır, nəsə bir şey və ya elm tələbəsi, və ya dəvətçi, və ya bir qardaş fərqi yoxdur. Danışır nəsə bir söz deyir, hədis, ayə baxmayaraq ki, hədisdir, ayədir, sənə aydın olmalıdır məsələn. Soruşa bilərsən, burada nə demək istəyir? Burada burada nə mənanədadır? Başa düşmədim. Soruşa bilərsən, aydınlaşdıra bilərsən. Və 8-ci olaraq qiyasın isbatı və bəzi qiyası inkar edənlər var. Bəzi zahiri məsəhhəbləri var ki, ə e, bu günümüzdə də var o cürlər. Qiyası inkar edirlər. Yoxdur qiyas deyirlər. Qiyas deyə bir şey yoxdur. Amma burada elə qiyasının nəyi var? İsbatı var. Peyğəmbər sallallahu əleyhi və səlləm buradan nə deyir? Əcrin, səwabın sabit olmasını, yəni insan şəhvətini halal yolla aradan qaldıranda necə ki əcr qazanır, əksi bu qiyas əks, əks deyirlər buna. Əksi qiyas eləyir ki, deyir ki, əgər onu deyir haramda istifadə etsəydi günah qazanmırdı. Deyir deyirlər, qazanır bəli. Deməli, halal yolda istifadə etsə, deməli əcir qazanır. Qiyas elədi peyğəmbər sallallə sən. Buna qiyasul aksi deyirlər. Yəni ki, əksi qiyas. Deməli, ümumən götürəndə bütün haramlar tərk etdiyin bütün haramlar eyni zamanda nədir? Səvabdır. Sam mücərrədən olaraq tərk deyil. Mücərrəd olaraq tərk deyil. Sən onu haram istifadə edə bilərsən, günah qazana bilərsən, düzdür? Və onun əksini elədiyin bütün salih əməllər hamısı əjirdir. Məsələn, su yemək yeyirsən. Niyyətini düzəldirsən, halal deyirsən ki, "Qoy mən halaldan qidalanım." Götürürsən bir dənə almanı, halal bir qidadır, düzdür? Göstəsən yeyirsən. Niyyətini düzəldirsən, "Qoy halaldan qidalanım" deyə. Sən əcir qazansan. Niyə? Haram bir şey yesəydin, günah qazanmırdın, günah qazardın. Burda da halal qazır. Məsələn, görürsən, bismillah ilə, Allahın adıyla kəsilmiş bir əti halal olan heyvan, məsələn, qoyunun ətindən yeyirsən. Mübah bir əməldəsində, düzdür? Niyyətini düzəlsən. Yenə qayıdır bu niyyəti. Niyyətini düzəlsən ki, mən haramdan qaçınıb sırf Allahın pak etdiyi, halal etdiyi ərzaqlardan yeyirəm. Bu niyyətlə yesən əcr qazansan. Niyə? Çünki əksinə haramlar da var. Donuz əti var orada. Leş əti var orada. Sən onlardan uzaq durursan. Düzdür? Allah üçün tərk edirsən. Onu yesəydin günah qazanmırdın, qazardın. Deməli sən halal ətləri yeyəndə səbəb qazansan. Bax bu cüz Və bu peyğəmbər sallallahu əleyhi və səlləmin etdiyi qiyasdır. Yəni biz bunu aradan götürürük peyğəmbər sallallahu alayhi və səlləmin sünnəsindən. Və qiyasın da dəlili burdadır. Peyğəmbər sallallahu səmm sünnəsindən. Bu gün kimsə qiyası inkar eləyisə, o özündən bir yəni dindən olan bir şeyi inkar etmiş olur. Bu da nədir? Batildir. Çünki o qədər məsələlər var ki, Allah az vacəllə bu qiyas yolu ilə bizə onu asanlaşdırıb. Qiyas yolu ilə bizə onu asanlaşdırır. Məsələn Bax, içki Allah azza vəcəllə bizə haram eləyib. Və illər illə, illə nədir ki, içkidə ağlın örtməsi, xamr deyir içki. Amma bu gün elə maddələr var ki, içki deyil. Çıxıb yeni, məsəl narkotik vasitələri, yeni müasir şeylərdir. Həblər və s. düzdür? Biz onun haramlığına necə hökm veririk? Qiyasla. Deyirik bax, Allah azza vəcəllə ağlı örtən hər bir şey haramdır. Haram olan şeyin də azı da çoxu da haramdır. Baxırıq məsələn çin narkotika, kokain, eroin və s. tiryak, nə işənəm, o bisi-bisi patı bu gün yayılıb hər yerdə insanların həyatını körürür. Ha, biri gəlir deyir ki, "Yox ay qardaş, bunun haramlığının dəlil yoxdur. Mən bundan istifadə edirəm." Gətirmə. Bir dənə Quran Kərimdən dəlil gətir ki, patı haramdır. Deyə bilərlər bizə belə bir söz. Deyə bilərlər ki, eroin haramdır. Bir dənə dəlil gətir. Məndirəm qardaş. Allah aziz vəcəllə bizə bunun yolunu göstərib. Bax, ağlı örtən hər bir şey, ağlı başdan alan, insan özünü idarə etməsini özündən alan eləcə də bədənə zərərli olan, bax bir neçə məsələdən burda qiyas var. İşləri Allah aziz vəcəll haram eləyib. Bu eroin, bu kokain, bu nə bilin, patsi, obsi, busi, ağlı örtürmü? Öürtür. Hətta içkidən də pisdir. İçkidən də pisdir. İçkidən də öldürücüdür. İçkidən də zərərlidir. Deməli haramdır. Və salam. Sən bunu qiyasla hökmmür versən və bunu peyğəmbər sallallahu əleyhi səm bizə öyrədib. Çox rahat. Çox asan. Amma yoxsa sən bu günə yox qiyas yoxdur. Ancaq Quran və sünnədən dələ gətirməsin adını. Onda bütün bu qayda haramları onda sən necə e, hökm verəcəksən? Deyin ki onda ancaq xamırdır, içkidir. Xamırda deyəndə, yəni içki nəzərdə tutulurdu. Ağlı örtən Ona görə bu bisləri hamısını mübahəliyəsən. Qiyaslan, yəni bu hökm verir alimlər. Uca Allahdan dair bizə istifadə edsin. Allah Subhanahu taala bizlərə bu hədislərdəki bütün xeyir əməllərə müvəffəq etsin. Allah Subhanahu taala bizi bütün şərlərdən qorusun. Allahum amin. Subhanak Allahumma wa bihamdik və eşhedü an la ilaha illa entə estəğfiruka və töbə.